Lentaz saytında şehit ailelerinden onlar hakkında məqalə və ya video material dərc edilməsi məqsədilə pul alınması ilə bağlı xəbər dərc edilib. Konkret olaraq şəhid ailələrindən övladlarını və yaxınları haqqında məlumat yazmaq üçün pul istəyən jurnalistlər, xəbər saytı və internet televiziyalarda fəal edir. Bu, təbii ki, yaxşı hal deyil. Çünki söhbət Azərbaycanın ərazi bütövlüyü uğrunda canını qurban verən şəxslər və onların ailələrindən gedir. Mən vətən müharibəsi iştirakçısı olaraq utandım. Utandım çünki o uşaqlar, bizim qardaşlarımız bu torpaq, bu millət, bu bayraq uğrunda düşünmədən canlarından keçdilər. Eyni zamanda bu xalq, bu millət uğrunda və insana pis təsir edən məqam odur ki, bu addım atan insanlar da bizim xalqımızın, bizim millətimizin nümayəndələridirlər. Yəni, öz ambisiyaların uğruna, öz şəxsi məqsədin uğruna, öz cibinə görə, maddi durumuna görə şəhid ailəsinin adından istifadə etmək, şəhid ailəsindən nəyinsə müqabilində pul almaq, bu nə insanlığa, nə bir vətənin, bir ölkənin bir hissəsi olan varlığa yaraşmır. Bilirsiniz necədir? Şəhid ailəsindən pul götürüb, öz şəxsi ambisiyan üçün hansısa yaz yazmaq, hansısa reportaj hazırlamaq və yaxud da öz məqsədlərin üçün həmin o insanların adından istifadə etmək, bu birbaşa vətənə xəyanətdir, bu birbaşa vətən xaininə, bu birbaşa cinayətkara yaraşan bir xislətdir. Bu hal hələ mətbuata məlum olan məsələlərdir. Bildirilir ki, belə hallar çoxdur. Yəni, artıq bu genişlənməkdədir. Məsələn, burada ictimai sektor nümayəndələri də başlayıblar müxtəlif nəzarət koalisiyaları yaratmağa, nəzarət qurumları yaratmağa və ayrı-ayrı fərdlər, hətta məsələn, deyək ki, bu işlə məşğuldur və sizin dediyiniz kimi əhatə dairəsi genişlənməkdə davam edir. Və bu da çiçəklənir, çünki bunun arxasında pullar durur. Siz təsəvvür edin ki, məsələn, baxır da bu reketçiliyin statusuna. İndi reketçiliyin daha bir növü də, yəni indi deyil, bu da çiçəklənən növüdür. Məsələn, diplomlar hazırlayırlar, həm təşəkkürnamələr hazırlayırlar, həmin o bir printerdə rəngli çıxardılmış o təşəkkürnamələrin üstünə bəzən görkəmli dövlət xadimlərinin, bizim dövlət xadimlərinin şəkillərini, dövlət atributlarını yerləşdirirlər, elə adlar qoyurlar ki, bu da gətirib onu satırlar, elə girirlər kabinetə, adın nədir filan kəs, 30 manat, 50 manat aldılarsa, bu da bir reketçiliyin əslində bizim anlamda yəni bir növüdür. Yəni bu biznesə çevrilib. Belə hallarla bağlı isə əsas məsələ cəmiyyətin özündə məsuliyyət hiss etməsidir. Reket jurnalistikası qanunların və vətəndaş hüquqlarının pozulmasıdır. Ona görə də belə hallar olarsa mütləq hüquq mühafizə orqanlarına müraciət edilməlidir.